Bakıda və Abşeron yarımadasında fevralın 2-si axşamdan 3-ü günün 2-ci yarısına dək şimal-qərb küləyinin 15-18 mis, arabir 20-23 misdə güclənəcəyi, arabir yağıntılı olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yenyavaz Kama verilən xəbərə görə, fevralın 2-si qərb rayonlarından başlayaraq cüh axşama dək ölkə ərazisində hava şəraitinin qeyri sabit keçəcəyi. Arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Dağlıq və dağətəyi rayonlarda yollar buz bağlayacaq.